Herkese salam, ben Ferit. Ben Fidan. Bugün Smart Play'in mağazasındayım. Smart Play'in mağazası 2014 yılından beri dünya şöhretli İrlanda, Kore, Kanada istehsalı olan kamin biletlerini ülkemizde tanıtır. Evi dekor ederken aslında bize bir çox elementler, nüanslar lazım olur ki ve bunların da hamısının birlikte vəhdət təşkil edilmesi çok önemlidir. Ve biz bu kamin çekilişini aslında bir neçə vaxtdır ki planlayırdıq, ama elə bir günə təsadüf elədi ki, hazırda çöldə qar yağır ve qış abı havasında olan interiyerlerde bu elektron kaminler əvəz edilməz bir detaldır. Ve bugün biz artık kaminlerin növləri haqqında sizə məlumat verəcək. Mağazada 3D buxarlı ve smart kaminler mövcuddur. Qarşında durduğum bu kamin smart kamindir. Ve bu kamin modern üsluba uyğun olsa da mağazada siz her üsluba uyğun olarak smart kamin görə bilərsiniz. Çerçevesindeki hava boşluklarını gördüğünüz gibi isitme rejimi mövcuddur. Ve her ölçüde sipariş etmek mümkündür. Diğer kaminlere nispeten görüntü bakımından burada alovlar ve közermiş odunlar sabit şekilde kalır. Fidan qeyd etdiyi smart kamin ile 3D kamin arasında olan farkları indi sizin nəzərinizə çatdırmaq istəyirəm ki, burada gördüğünüz köz hissəcikləri, odun parçaları daha real formada. Onların həm işığı artır, azalır, həm də ki içində daha təbii görünməsi üçün partlamalar da müşahidə eləmək olur yaxından baxdığımız zaman. Bundan əlavə smart kaminlən 3D kaminlər arasında olan bir fərq də var ki, adətən 3D kaminlərin isitmə xüsusiyyəti olmur. Amma 3D kaminlərin də bəzi nümunələri var ki, onlarda da isitməni əlavə etmək olur. Yəni bunlarda da ümumiyyətlə isitmə mövcud deyil deyə bir şey yoxdur. 3D kaminlər smart kaminlərdən fərqli olaraq həm də telefonla idarə oluna bilir. Bu onların rənginin və işığının da dəyişməsinə şərait yaradır. Bundan əlavə olaraq bu kaminlər telefona qoşulduğu üçün həm də ağıllı ev sistemlərinə uyğundur. 3D kamin haqqında məlumat verdim. İndi ümumiyyətlə onun çərçivəsi haqqında da sizə məlumat vermək istəyirəm ki, bu kaminin kənarında gördüyünüz mərmər görünüşlü olsa belə bu mərmər deyil. MDF-in üzərindən rəssamın işlədiyi bir mərmər teksturası var ki, əgər təbii mərmər sizin büdcənizi aşırsa, bu versiyalarda seçimləriniz arasında əlavə edə bilərsiniz. Qarşısında durduğum bu kamin isə buxarlı model olan kamindir və mağazada ən sevdiyim modellərdən biri oldu. Digər kaminlərdən fərqi odur ki, yalnız su ilə işlənir, bu isə bizə bir avantaj yaradır. Qış aylarında kombini işə saldığımız zaman otaqlarda havada quruluq yaranır. Bu kamin sayəsində isə biz otaqdakı hava quruluğunu aradan qaldırır və rütubət balansını qoruyuruq. Buxar kaminləri ilk görünüşdə sizə təhlükəli gələ bilər, ancaq buxarla işlədiyi üçün isinmir və bu uşaqlarınız üçün tam təhlükəsizdir. Hal-hazırda biz Vurğun Rezidensiyayı, Smart Flame Vurğun Rezidensiyanın ikinci mərtəbəsində yerləşir və liftdən çıxan kimi bizə artıq Smart Flame'in bu guşəsi qarşılayır ki, indi bura keçək və sizə buradakı modellər haqqında biraz məlumat vereyim. Bu şoruma daxil olduqda bizi 3 ədəd buxarlı modeli qarşılayır ki, bu modellər haqqında da finansiya məlumat verdi və digər tərəfdə üzəri kerama granitlə tamamlanmış burada 3D modellərimiz də mövcuddur. Bu kerama granitdən əlavə, bayaq qeyd etdiyim kimi, istər mərmər, istər MDF-dən olan fərqli-fərqli kaminin çərçivələri də mövcuddur ki, bu şoruma gələrək siz onlar haqqında da məlumat ala bilərsiniz və mənzilinizə, interiyerinizə uyğun olanın buradan seçim edə bilərsiniz. Burada yeni il abu havasına uyğun olaraq belə bir dekor var və bu dekorda da buxarlı, növbəti bir kamini görə bilirsiniz. Bu isə digər bir modeldir ki, bu da 3D modeldir, amma bunun kənarları belə neoklassik və fransız üslubuna haradasa mən deyərdim ki, yaxındır bu. Bu tip TV stendlər və oturma zonası kimi, istirahat zonası kimi və ya kitab rəfi kimi siz bunu dekor edə bilərsiniz öz mənzilinizdə. Və gördüyünüz kimi bu kamin də təbii ki, bu dekoru tamamlayan bir elementdir, amildir. Növbəti dekorumuz daha çox baca formasında üzərini bağlayıblar və bu smart kamini yerləşdiriblər. Qeyd edim ki, Vurğun Rezidensiyası və Vurğun Rezidensiyada bizim bir mənzilimiz vardı ki, YouTube'da onun videosu var və həmin mənzildə də siz xatırlayırsınızsa biz kamin istifadə eləmişdik və oradakı da smart kaminidir. Və gəldi showroom'un ən əsas güşələrindən birinə. Bu isə 2 ədəd böyük körmə granitdən ibarət olan bir hissədir və kənarlarında gördüyünüz kimi mebeldən rəflər yığılıb ki, bunu da mənzilinizdə bu formada da yerləşdirə bilərsiniz. Və alt hissəsində də gördüyünüz kimi böyük ölçüdə bir kamin yerləşir, bu 3D modeldir. Bugün daha çox uzun sov ölçüdə olan modellər haqqında danışdıq, amma kvadrat modellər də burada mümkündür ki, daha kiçik ölçülü mənzillər üçün və ya daha kiçik bir sahəni sizə əgər dekor eləmək istəyirsinizsə, bu formada bir modellərdən də istifadə edə bilərsiniz. Burada gördüyünüz kimi gips panellərdən istifadə olunub və gips panelinin altında bu formada həm kerama granit montaj ediblər və içində də bu kamini yerləşdirərək buranı da tamamlayıblar.
Bu model isə bayaq filan qeyd elədi. Bunun üzərində gördüyünüz kimi hava yerləri də mövcuddur ki, bu isitmə sistemi olan modeldir. Bu smart modelidir və üzərində güzgü və keramogranitlərdən vəhdət təşkil edərək bu güşəni də bu formada tamamlayıblar. Bugün showroomda olan modelləri müəyyən qismi ilə sizi tanış elədik, amma daha çox məlumat almaq üçün bura yaxınlaşa bilərsiniz. Bugünlük bizdən bu qədər. Gələn videolarda görüşənə dək. Hələlik!